Bir neçə gün əvvəl bir qrup media rəhbərləri və sosial media aktivistləri işğaldan azad olunmuş Ağdam rayonuna səfər edən zaman həmin qrupun tərkibində Ayna Zərqal qəzetinin baş redaktoru Elçin Şıxlı da olub. Belə bir səfərin hökumət strukturları tərəfindən təşkil olunması və ora bütün spektrin, yəni müxalifət jurnalistlərindən tutmuş ta nə deyim, dövlətin digər media strukturlarının nümayəndələrinə can hamı getmişdi ora. Və bir çoxları deyir ki, nağıq yeri gedibsiz, dövlətin təşkil elədiyi şeydir. İkincisi, turist səfərinə getmişdiniz, güya siz buraları görməyibsiz, nə edəməyibsiz. Təbii, televiziyada da görmüşük, ondan əvvəl də görmüşük. Amma söhbət burada ondan gedir ki, biz ora gedəndə xaric üçün eləmirik onu. Özümüz üçün eləyirik bir və ikincisi Qarabağda qalan ermənilər üçün eləyirik. Bu mənada ki, artıq onların o Tigranakert dedikləri Şahbulaq, biz ora ayağımızı basırıq və deyirik ki, qutardı o söhbətlər. Nə Tigranakert söhbəti olmalıdır, nə bir başqa şey. Bura bizimdir və biz də gəlmişik bura. Azərbaycan vətəndaşının xalqının bu yerlərin sahibi olmasını göstərmək quruculuq işləri ilə nümayiş olunur. Biz öz evimizdə bərpa işlər görürük. Elçin Şıxlı bildirir ki, qarşıda görünən daha bir yol da var. Və mən növbəti addımları onda görürəm ki, təbii Şuşaya getməliyik, digər işğaldan azad olunmuş ərazilərimizə və ən əsası təbii bu böyük heyətlə getmək mümkün olmayacaq. Amma heç olmasa bir 5 nəfər, 10 nəfər bizim jurnalist Xan kəndinə getməlidir. Mütləq, indi. Məhz indi getməliyik ki, oradakılar başa düşsünlər ki, bu torpağın yiyəsi bizik. Biz onları qovmuruq, məhv eləmirik. Azərbaycan qanunlarına tabi olsunlar, Azərbaycanı Azərbaycan bilsinlər, qalsınlar, yaşasınlar. Çünki Azərbaycan çox millətli bir ölkədir və burada heç kimin də gözünün üstündə qaşın var deyən yoxdur. Milli mənsubiyyətinə görə. Deyilənlərlə paralel olaraq da azad edilmiş ərazilərlə bağlı Azərbaycan vətəndaşlarına informasiyanın verilməsi, məlumatlandırılması tez-tez olmalıdır ki, ora niyə hələ bütün insanlar gedə bilmir və nə vaxt gedə bilər və s. İnsanlara bu çatdırılmalıdır ki, bəs iş filan yerdə gedir, bugün 5 metr yer təmizləndi, sabah daha 5 metr, daha sonra qüvvələrimizi artırdıq 10 metr. Beləliklə insanlar bilməlidir ki, o torpaqlara nə vaxt ayaq basa biləcəklər. Yəni, informasiya yerində doğru və düzgün olmalıdır və bu informasiyanı almaq üçün də dövlət məqamlarıyla, strukturlarıyla medianın işi çox səlis və çevik qurulmalıdır. Çünki bizim ən böyük problemlərimizdən biri odur ki, həmişə hamı şikayət edir ki, dövlət strukturlarına sual veririk, müraciət edirik, amma gec cavab alırıq. Bəzən heç almırıq da. O cavablar çevik olmalıdır, çünki başqa cür mümkün deyil. İnformasiya çevik vaxtında verilmirsə, o artıq informasiyalıqdan çıxır. Yəni, köhnəlir, o heç kimə lazım deyil. İnformasiyanın daim verilməsi isə həm də ona görədir ki, biz cəmiyyəti göstəririk ki, qələbənin miqyası, böyüklüyü və azad edilmə əməliyyatlarından sonra ərazilərdə görülən işlər müasir Azərbaycanın ən böyük tarixi proseslərindəndir.